Her vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Noyabr ayının 15-də Ordubad rayonunun Nəsirbaz kəndindən sizləri salamlayıram. Bugünkü videomuz kəndin daxilindəndir. Çox uzağa getməyəcəm, elə bu yaxından görüntülər alıb qayıdacağım. Payız yelləri əsir. Zəviz ağaçların yarpaqları dayanmadan tökülür. Bir həftə bundan əvvəl hara, indi hara. Dünənki hava ilə bugünkündə də çox fark var. Dünən bayram havası vardı, çəkdiyimiz videodan görsənirdi. Bugün dağların zirvəsi buludları alıb. Dərələrdən sən sürünür selallarla yuxarı. Bağa baxsanın suvarılması çoxdan dayanıb, ancaq kəndin arxı hələ də gəlir. İstifadəsiz bir yerdən, dərədən buraxıla gedib yenə Nəsirbaz çayına qovuşur. Sarı yarpaqlar ağaçların üstündə daha gözəllik verir dikəndə. Bilmirəm, bəlkə bəziləri üçün yarpaqlar yerdə daha gözəl görsənir. Əgər hava imkan verirsə, qar yağmasa, yarpaqlar quruyub başqa rəng alacaq. Qəhvəyi rəngi bürünəcəklər. Hava imkan verirsə, bir həftəyə quruyar. Nəsirbaz kəndində zəviz xəzəli toplamırlar. Ancaq otun azlığından idi ki, biz Tifi kəndində bir xəzəli buraxmazdıq. Bəzilərin hələ nəm-nəm yığıb aparıb, örtüyə töküb, gündə bir dəfə qarışdırırdıq ki, qurusun. Qışda olsunan bir yerdə xəzəli də dağdardıq ağabura. Heyvanlar tək yesin, ac qalmasın. Xəzəl aclıqdan saxlaman ancaq heyvanların bağırsaq qurtlarına, bəzi xəstəliklərə qarşı yaxşıdır. Malicəvi təsiri var. Nəsirbaz kəndində qocaman zəviz ağaçları çoxdur. Bəlkə son 30-40 ərzində heç 30-40 zəviz ağacı əkilməyib. Ancaq minlərlə 200-300 yaşlı, 300 il yaşlı zəvizlər var. Yolun kənarındakı zəviz ağaçları bunlardan. Köhləri qaynayıb qarışıblar bir-birinə. Bilinmir ki, hansı hansının köküdür. Yıl çəkəndə dibləri biraz qazılıb, kökləri boşda qalıb, ancaq zəvizin kökü dərinə işləyib. Yan gedən köklər də var, bir dənə kökdə dikinə gedir, bəlkə 5 metr, 6 metr. Ona görə zəviz ağaçları suzluğa davam gətirə bilir. Biraz da yuxarı getmək istəyirəm, kürsəkdə olan itlər var. Boynunda dəmir biz-biz. İğnələri olan bir o it həyətə tərəf baxır, ancaq hər an fikir mənə yönəldə bilər. İti arxa çevirməkdənsə görə üstünə gedərdim. Ancaq yuxarı getməməyimin səbəbi itə görə deyil. Çox uzağa getmək istəmirəm. Yollar palçıqdır, axdan su da aşıb. Ayaqqabılar elə müsait deyil. Bu il aşağı şətlərdə zəviz elə də yaxşı olmadı. Olan da sarı, qara, qura, Nəsirbazdan nisbətən yaxşıdır. Zəvizin qiyməti ancaq bahadır. Dünən bir neçə nəfər gəlib kətdən zəviz alsın, 8-ə, 9-a təklif ediblər. Mən aşağı biraz almışıq, 7 manatdan.
O da özümüz için yok. Doğum akraba fahiş eləmişdi. Alıb göndərdi kesin Bakı şəhərinə. Ərzər Ahmedovundan da həddinə cəviz göndərdim. Ancaq onu TV kəndindən almışdım. Ola bilsin ki cəviz biraz yaxşı olmasın. Ancaq cəviz alandan sonra bir-bir sürüklərini də seçdi. Cəvizin içində tək-tək ətini də vardı. Nəsirbat səbzinin qabığı nazikdir, özü də saf olur. Səbz sərin yeri sevir. Arın kətlərində çox yağlı olur. Sarı olur, qara olur, acı olur. Deyirlər Nəsirbatda da hansısa suyun kənarında bir-iki cəviz var. O cəvizlərin də dadı bir başqadır. Hələlik salamat qalın, hörmətli izləyicilər, bu videodan kifayətlənək, növbəti videolarda yenə görüşərik. Bugün Nəsirbaz kənd tam orta məktəbində şagirdləri fail sətilinə buraxdılar 5 gün müddətinə. 5 günü dərs gününə düşür, bir də şənbə bazar. Keçən ildə, bu ildə təltifnama diplom alıb bizim məktəbimiz 100% nəticə göstərdiyinə görə birbaşa Təhsil Nazirliyinin İmzası ilə. Hələlik salamat qalın. Növbəti videolarda görüşərik.